Hər vaxtınız xeyir olsun yoldaşlar, hər birinizi salamlayıram. Mən Şamxar Sadıqlı. Bugünkü videoda izahdan qav və su məsələlərinə aid testlərin izahına baxacağıq. Bizə daha keçməmişdən əlavə qeyd edirəm ki, miq vəsiyyətka sınağı hazırlayan ixtisaini müəllimləri, liseylərə hazırlaşan şagirdlər riyaziyyatdan onlayn hazırlığımıza qoşulmaq üçün 055 780 66 37 nömrəsindən əlaqə saxlaya bilərlər. Dərslərimiz həm qrup, həm də fərdi şəkildə olur. Əgər əlavə məlumat üçün həmin nömrəyə nə əlaqə saxlayıb və ya WhatsApp da WhatsApp-da yaza bilərsiniz. Başlayaq sualların izahına. Bir də əlavə qeyd edeyim. Qabsu məsələlərinə mövzui izahı kanalımızda yerləşdirilib. Həmin mövzui izahına baxdıqdan sonra testlərin izahına baxmaq daha məsləhətdir. Ki burdakı sualları izah olanda sizcə daha aydın olsun. 403-cü sualdan başlayırıq. Yazıb ki, qabsu ilə tam dolduqda 13 kq Yarısı su ilə dolduqda 8 kq olur. Buna əsasən qabın çəkisin tapın. Ümmetlə fikirləşin. Hər hansı bir suyu bir qaba tökdüyükdə həm su nağırlığı olur, həm də qabın ağırlığı olur. Adi məsəlçən stəkanda su içirik, düzdür? Stəkanın da ağırlığı var, içindəki suyun da ağırlığı var. Biz qabın ağırlığını tutaq ki, yazaq A, yəni yazıram bura qab olsun. Tutaq ki, A. Suyun ağırlığı olsun B. Bunun fərqi yoxdur. Yəni, a B götürmək burada ilə də şərt deyil. Qabın ağırlığını q hərfi ilə, suyun ağırlığını s hərfi ilə yaza bilərsiz. Bunun heç bir fərqi yoxdur. AB deyik x y-dir, bir mahiyyət daşımır. İndi deyir qab su ilə tam dolduqda 13 kq. Yəni qabın ağırlığı a + suyun ağırlığı b = 13. Yarısı su ilə dolduqda 8 kq. Məsələn bax belə fikirləşin. İstəkanın yarısını su ilə doldurursunuz. Biz istəkanın müəyyən bir hissəsini kəsmirik ki, istəkan olduğu kimi qalır. Yəni qab olduğu kimi qalır. Yəni burada da A olduğu kimi öz çəkisində qalacaq. Onun biz yarısını götürüb yarısı qalsın belə bir fikir yoxdur. Olduğu kimi qalacaq. Və içindəki suyun yarısını götürəcək. Yəni B hamsıdısə, B tamsı. Yarısı nə olur? Yarısı olur B bölünsün 2 olacaq. Onda A üstə düşəyinsin B bölünsün 2 bərabər olacaq 8 kq. Bu da bizə nə verir? Sistem tənliyi ilə məsələ həllidir. Tərəf-tərəfə çıxanda A-dan A-nı çıxanda alar gedir. B-dən bax tam hissədən B bölünsün 2-ni çıxanda. Yəni bir ədəddən ədədin yarısını çıxanda nə qalar yerdə? Yenə ədədin yarısı qalır. Yəni B-dən B bölünsün 2-ni çıxanda yerdə nə qalır? B bölünsün 2 qalır. Qayda məsəsən. Mən bərabərin sol tərəfin çıxmışamsa, sağ tərəfinə çıxsam yenə də bunlar bir-birinə bərabər olar. Sol tərəfə çıxdı bir-birinə. Yəni bərabərliyin bu işarədən. Sol tərəfə çıxdıqsa sağa çıxırıq. 13-dən də 8-i çıxırıq. Nəticə qalır yerdə? 5 qalır. B bölünsün 2 5 olur. Nə hicə 0.5 düşür, onda b = 5-i vururam onda 2-yə, b olur 10. Yəni bu nə deməkdir ki, bu qab 10 kq su tuta bilir. Buna əsasən qabın çəkisini tapın. İstəsəniz birinci sistem tənliyində, istəsə ikincisində fərq yoxdur. Hər hansı bir tənlikdə yerinə qoya bilərsiniz. A + b = 13-üdür. Onda a + b = olacaq. b neçə tapqışıq 10. Aparıb yerinə qoyacam, bərabərə 13-cə. 13-dən 10-u çıxanda a nəyə bərabər olacaq? 3-ə ana idi qabın çəkisi. Bizdən də qabın çəkisini soruşur. Qabın çəkisi olacaq 3 kq. 400 3-cü sualda cavabımız eləcək A variantı. Keçək 400 4-cü suala. 400 4-də. Qab su ilə tam dolduqda 15 kq. Yəni yazıram qabın ağırlığı + suyun ağırlığı = 15-ə. 1/3 hissəsi su ilə dolduqda 7 kq. Qabın ağırlığı + 1/3 su = 7 kq. Ona görə boş qabını çəkisini tapın. Yenə də sistem tənliyi verir bizə. Tərəf-tərəfə çıxanda S-dən 1/3-ü çıxıram. Bu dün məsələləri şifai çıxmağa çalışın həmişə beləncə bu formada şifai çıxın ki, silsin daha rahat olsun. Tam hissədən 1/3-ü çıxıram. Deməli tam hissə 3/3-dür ki, ondan 1/3-ü çıxanda yerdə nəyi qalacaq? 2/3-ü. Yəni S-dən çıxanda 1/3-ü 2/3S qalacaq. Bunu artıq bundan sonra şifai biz şəkildə yazacağıq. Sizin də qayda yaddaza qaz. Və ya hər iki hissəsi ortaq məxrəcə gətirərsiz. Ortak məxrəcə gətirmək üçün bunun həmsalı 1-dir. Vururam 3-ə, bunu da vururam 3-ə. 3 də üçdə 3-dən 3-də üçdə 1 hissəsi çıxıram. Və ya da daha rahat dediyim kimi yadda saxlayın ki, məsələn 1 ədəddən 4-də 2-ni çıxıram. Məsələn S-dən 4-də 2-yə çıxanda deməli 4-də 4-dən 4-də 2-ni çıxıram, 4-də 2-si qalacaq. Tutaq ki, hər hansı bir A ədədindən 7-də 2 A ədədini çıxıram. Deməli A 7də 7 idi ki, 7də 7-dən 7də 2-sini çıxıram, 7də 5 qalır. Məsələn belə yazıram, təkcə b ədədi çıxılsın. 9da 5 b. b-dən 9da 5-i çıxıramsa, siz bunu 9da 9-a keçirirsiniz. 9da 9-dan 9da 5-in çıxanda 9da 4 b qalır. Yəni bunu şifa şəkildə bundan sonraki məsələlərdə tətbiq eləyəcəyik ki, sizin də yaddaza qalsın. S3-dən 1-i çıxanda nə qədər qalır? 3də 2s bərabər. 15-dən 7-sini çıxanda 8. 3də 2 isə siz 8 olanı tapırsınız. Nə isə bərabərdir 8-i bölürəm 2-yə, 80 görədən tapılmasın. Vururam 3-ü. 8-i 2-yə böləndə 4, 4-ü 3-ün 12. Yəni bu qab 12 kq ağırlığında su tuta bilər. Hər hansı birində istəyisiz birinci sində, istəyisiz ikincisində aparıb yerinə qoyub yoxlaya bilərsiniz, fərq yoxdur. Birincisi daha rahat olduğuuna görə. Qab üstə gəlsin su 15 kq-dır. Onda olacaq qab üstə gəlsin. Suyun çəkisinə qədər tapdıq 12. Bərabərdir 15-ə. 15-dən 12-ni çıxanda qab nəyə bərabər olur? 3 kq. Bizdən də boş qabın çəkisini soruşurdu. Boş qabın çəkisi olacaq 3 qilogram. 404-də cavabımızı eləyəcəyəm. C variantı. Keçək 405-ci suala. 405-də. Qabın 5/2 hissə 5/2 hissəsi dolu ikən 32 kq. Onda yazıram qab üstə gəlsən bu səfər 5/2 su = 32-yə. 1/3 hissəsi boş ikən Yadda saxlayın yoldaşlar, bizə boş hissə lazım deyil. Bizə hər zaman dolu hissə lazımdır. Əgər bu qabın 1/3-i boşdursa, hansı hissəsi dolu olacaq? Baq dediyimiz qaydanı yadda saxlayın. 1/3-i boşdursa, deməli tam hissə 3/3-dür. 1/3-i boşdursa, 3/3-dən üçdə 1/3-ü üçdə çıxanda hansı hissəsi dolulur? 3-də 2 hissəsi dolu olur. Yəni qabın ağırlığı üstə gəlirəm. 3-də 2 hissəsi, yəni 3-də 2 hissəsi dolu olanda neçə kiloqram eləyir bizdə? 52 kiloq. Tərəf-tərəfə çıxıram. Üstdən də aşağıına çıxa bilərsiz, aşağıdan da üstən çıxa bilərsiz. Bunun heç bir fərqi yoxdur. Üstdən aşağıına çıxsaz mənfi alınacaq. Sol tərəfdə, sol tərəfdə hər kəsdə sağda, solda mənfi olduğuna görə müsbətə çevriləcək və ya da daha rahat altdan üstə çıxıram. Qabdan qaba çıxıram. 0 qalır. 3/2x olur. 3/2x - 5/2x = 52-32-nin. 52-də 32-sini çıxanda yerdə nəçə qalır? 20 qalır. 3-ün və 5-in ortaq məxrəsi neçədir? 15. 15-ə gəlməsi üçün 5-ə vırmalıyam, 15-ə gəlməsi üçün 3-ə vırmalıyam. 3, 3 e, 5-i vürürəm 2-yə, bu eləyir 10s. Çıxısından 3-ü 2-yə vürürəm 6s. Bərabərdir 20-yə. Onda bu deyəcək 15-də ondan 6-sını çıxanda 4s bərabərdir 20-yə. Hissəsinə görə dəyərini tapılmasında 15-də 4 hissəsi 20 olanı tapıram. Onda s bərabərdir 20-ni bölürəm 4-ə, vururam 15-i. Burdan da s bərabərdir 24-də 1, 5-i vuran da 15-ə. Cavab nəçə eləyir? 75. Bizdən nə soruşur? Qab neçə litr süddur? Artıq boş qabın çəkisini soruşmur. Neçə litr süddur? 75 litr süddur. Yox, əgər sual versəydi, qab tam dolu olduqda neçə kiloqramdır? Biz gedib qabın dağılığını tapmalı idik, ondan sonra həmin o qabın ağırlığının üzərinə 75 gəlməli idi. Neçə litr süddur deyəndə biz də suyun çəkisini S ilə işarət etmişdik. S-i də nəçə tapdıq? 75. Kemal qab 75 litr su tutur. Keçirik 406-cı suala. Ekranı silək. Əlavə də qeyd edirəm, bu cür video izahların sizə bir faydası varsa və ya bu cür video izahlardan xəbərdar olmaq istəyirsinizsə, videonu bəyənib kanala abunə olun. Yox, ə bir faydası yoxdursa yenə də canınız sağ olsun. Başlayaq 406-cı suala. Qab su ilə dolduqda 14 kq. Onu da yazıram: Qab + su = 14. 1/4 hissəsi boş olduqda. Qaydanı yadda salaq. 1/4-ü boşdursa, 4/4-dən, -də deməli tam istədi. 1/4-ü çıxanda hansı hissəsi doludur? 3/4-ü. Boş hissə bizə lazımdı mı? Xeyr, bizə dolu hissə lazımdır. Deməli 3/4 hissəsi dolu olacaq. Qab + su = 3/4 s = 11 kq. Tərəf-tərəfə çıxanda qablar bir-birinə girəcək. S-dən 4/3-ü çıxır. S tam hissədir. 4/4-dən -də 4/3-ü çıxanda nə qalacaq? 4/1S bərabərdir. 14-dən 11-i çıxanda 3. 4/1 3 olanı tapıram. Onda S = 3-ü bölürəm 1-ə, vururam 4-ə. Bu da eləyir 12. Yəni bu qab 12 kq su tuta bilər. İndi bizə nə deyir? Buna əsasən boş qabın çəkisini tapın. Boş qabın çəkisini tapaq. Qab üstə gələnsin su Birincisində yazıram, istəsəz siz ikincisini hesablay bilərsiniz, bir fərq yoxdur. Qab üstəgənsin su 14 kq-dır. Əgər suun çəkisi 12-dilsə, onda qab olacaq üstəgənsin 12 bərabərdir 14. Nəyin üzərinə 12 gəncə 14 eləyir? 14-dən çıxıram 12-sini. Qabın çəkisini tapıram, neçə kq? 2 kq. 406-cı sualda cavabımız eləyəcək, B variantı. Keçək 407-ci suala. 407-də. Həcmi 30 litr olan qabın 5/2 hissəsi su ilə dolu ikən kütləsi 15 kq-dır. Bu qabın 1/6 hissəsi boş olarsa kütləsini tapın. Baxın, avtomatik fikrim getdi bura. Boş olarsa mənə boş lazım deyil, dolu hissə lazımdır. Bu heç öz yerində. Həcmi 30 litrdirsə və bunun 5/2 hissəsi su ilə doludusa, mən 30 litrin 5/2 hissəsini tapıram. Onda 30-u bölürəm 5-ə, vururam 2-yə. 30-u 5-ə bölürəm, 6, 6-nı 2-yə vuran nə isə edir 12. Belə deyir 12 kq. Sonra baxıram mənə deyir ki, çəkisi 15 kiloqramdır. Deyirəm necə olur? Bu, həcmi 30 litrdir. 5-lik hissəsi 12 olur. Bu mənə 15 deyir. Hə, yadıma sarıram ki, mən həmin bu suyu nəyə tökməliyəm? Hər hansı bir qaba. Deməli bu qabın ağırlığının üzərinə 12 gəlib, həmin o suyun həcminin 5-likki hissəsi. 12-ni gələ və 15 alır. Bəs onda qabın çəkisi nə qədər olacaq? Onda qab bərabərdir. 15-dən 12-ni çıxıram 3. Hə, burdan tapdım ki, deməli həmin qabın çəkisi 3 kiloqramdır. İndi mənə deyir ki, bu qabın 1/6 hissəsi boş olarsa. Deyirəm ki, 1/6 hissəsi boş olarsa, mənə boş hissə lazımdır mı? Xeyr, mənə dolu hissə lazımdır. 1/6 boşdursa, 6/6-dan -da çıxıram 1/6-nı. Hansı hissəsi dolu olur? 5/6 hissəsi. 36-nın 5/6 hissəsini necə tapıram? Bölürəm 6-ya, vururam 5-ə, 36-ya böləndə 5, 5-i 5-ə vuranda nə çıxıb? 25. Bu el yerinə qədər həmin su, yəni 5/6 hissəsi dolu olan su bərabər olacaq 25-ə ənə 25 kq lazımdır. Bu sistem tənliyi həll elmir. Buna ehtiyac yoxdur. Sadə yazırıq ki, 6 da 5-i 25. Və həmin 6 da 1 hissəsi boş olanda, deməli 6 da 5 hissəsi dol olur. Kütləsi nə qədər olacaq? Həmin suyun ağırlığı 25 olacaq. Gedib 25 cavabını götürsən, doğrudur. Xeyr. 2n b b yazıb, yəqin ki, düz qeyd olunmadı. Gedib 25 cavabını götürürəm? Xeyr, səhv eləyirəm. Çünki mən bu suyu boş havada saxlamayacam ki. Nəyə tökməliyəm? Yenidə həmin qaba Qabın ağırlığı nə qədərdir? 3 kq. Ona görə bu 25-in üstünə bu 3-ü gətirirəm. Ümumi çəkini soruşur məndən. Bu deyilir 28 kq, A variantı. 407-ci sualdır. Çağımız eləyir A variant. Keçək 408-ci suala. 408-ci sualdır. Qabın yarısı su ilə dolduqda 8 kq. Yarısı deyirsə onda qab üstə deməsin, suyun yarısı. Yarı deyəndə nəyindir? 4-ə bölürük. Bərabərdir 8m. 1/3 hissəsi dolduqda 6 kq. Bu olacaq qab 3-dür yəni 1/3. Su bərabərdir 6 kq-a. Buna əsasən su dolu qabın çəkisini tapın. Su ilə dolu daha dorsu qabın çəkisini tapın. Yenə sistem tənliyi. Qabdan qabı çıxdım. S/2-dən çıxıram 1/3 S-i. Bərabərdir 8-dən çıxıram 2-ni. 3 ilə 2 üçün ortaq məxrəc 6. 6-ya gəlməsi üçün 2-yə vörməliyəm. 3S-in S - çıxılsın. 6-ya gəlməsini 2-yə vormalıyım. 2-nin 2S = 2. 3-dən 2-sini çıxanda onda olur 1/6S = 2-yə. 1/6 hissəsi 2 olanı tapıram. Onda S = 2-ni bölürəm 1-ə, vururam 6-ya. 2-ni 1-ə böləndə 2*6 = 12. Deməli bu qab nə qədər su tuta bilərmiş? 12 kq su tuta bilərmiş. Mənə nə soruşur? Buna səs su ilə dolu qabın çəkisini tapın. Gedib 12 cavabını götürməliyəm. Mən birdə nəyi tapmalıyam? Bir də tapmalıyəm qabın çəkisini. Onda yazıram hər hansı birində istəsən birincisində, istəsəm ikincisində həll eləyirəm, heç bir fərq yoxdur. Yazıram ki, qabın ağırlığı üstə gəlsin, su bölünsün 2, 8-ə bərabərdir. Məndə suyun çəkisini tapmışam ki, bu qab 12 kq təbirlərdə. Onda qabın ağırlığı üstə gəlsin. S-in yerinə tapdığım ədədi qoyuram, yəni 12-ni. Bölürəm 2-yə bərabərdir 8-ə. 12-ni 2-yə böləndə qab üstə gəlsin 6 bərabərdir 8-ə. Nəyin üzərinə 6 gəldə 8 eləyir. Səçizən çıxırmaq üçün tapırıq 2. Yəni bu qabın çəkisi nə qədərdi? 2 kq. Qab dolu olanda çəkisi nə qədər olacaq? Dolu olması üçün bizə nə lazımdır? Tam dolu olması, yəni qabın üzərinə gəlsin su. Bu bizə lazımdır. Qabın çəkisini tapdıqam, bəli, 2 kq. Suyun çəkisini tapdıqam, bəli, bu maksimum 12 kq tutdur. Bizdə maksimum lazımdır, çünki deyir, buna əsasən su ilə dolu qabın çəkisini, yəni tam dolu qabın çəkisini soruşur. 12 üstə də içəndə nəçə edir? 14. Çağımız edir 408-ci sualda A variantı keçəy növbəti suala. Ekranı silim. 409-cu sual. Yeşilin 1/4 hissəsi boş içindir. Küçləsi 20 kq. Aha, yadımıza salırıq ki, 1/4 hissəsi boşdur. Mənə nə lazımdır? Dolu hissəsi onda 4də 4-dən tam hissədən çıxıram 1/4-ün, nə səsi qalır? 4də 3i dolu imiş. Onda olacaq e, yeşik üzərinə gəlsin. Taxta içində nə olsun? Məsələn meyvə olsun. Yeşik üzərinə gəlsin. Yeşi y hərfinə yazdım. Qabı necə q hərfinə yazırdım? Yeşikdə y hərfinə yazıram. Yeşik üstə gəlsin. 4də 3m taxta meyvədir. Bərabərdir 20 kq-a. 1/3 hissəsi dolu üçün 12 kq. Artıq dolu deyir, boş demir. On tərəcə yeşil üstə gəlsən 1/3 m bərabərdir 10 kq-a. Buna görə ə, bizdən dolu yeşil çəkisini soruşur. Yenə tərəf-tərəfə çıxanda yeşillərin çəkisi gedir. Onu həmişə yadda saxlayın. Tərəf-tərəfə çıxanda qabarın da çəkisi, yeşillərin çəkisi, bunlar həmişə ən birinci ilə ə, ixtisar olunan silah olanlar bunlar olur. Onda olacaq 4/3 m - 1/3 m bərabərdir 20-dən 10 çıxanda neçəsi qalır? 10-a. 4 və 3-ə bölündən ədəd 12. 12-yə gəlməsi üçün 3-ə vurmalıyam. 12-yə gəlməsi üçün 4-ə vurmalıyam. 3 * 9 m, 4 * 1 = 4 m. Burdan onu da yazırıq. 9-dan 4-ü çıxanda 5 m bölünsün 12-yə bərabərdir 10-a. Burdan da 10 yazdıq. Hissəsən görədən tapılmasında ədədi bölürük sürətinə, vururuq məxrəcinə. Burdan deyim bərabərdir. 10-u 5-ə böləndə 2, 2-ni 12-yə vuranda cavab verir 24 kq biz içindəki nə qədər meyvə tutar onu tapdıq. Sonra nə etməliyik? Gelebicim 24 cavabını götürmürüyəm. Bizə yeşik də lazımdır. Çünki bu meyvəni boş havada saxlamırıq ki, həmin yeşiyə qoyuruq. 1-ci sistem tənliyində, istərsiz 2-ci sistem tənliyində yaza bilərsiz. Heç fərqi yoxdur. Mən birincisinə yazıram, siz istərsiz ikincisinə yaza bilərsiniz. Onda olacaq yeşik üzərinə gəlsin 24-ün 4/3-ü. M-in yerinə 24, 24 qoyacağam. Yəni 3 vurulsun 24 bölünsün 4 bərabərdir 20. -yə. 4 ilə 24 ixtisar gedər qalır 6. 3 x 6 neçə edir? 18. Yeşik üstə gəlsin 18 bərabər olar 20. Vəxtə ilə bir 24-ün 4-də üçünü tapmaq deməkdir. 24-ü 4-ə böləndə 6, 6 x 3 = 18. Bu deməkdir. Nəyin üzərinə 18 cəndə 20 eləyir? Onda yeşik bərabərdir. 20-dən 18 çıxıram 2. Yeşiyin çəkisi nə qədər elədi? 2 kq. Bizdən e, tam dolu olduqdan çəkisini soruşur. Tam dolu o deməkdir ki, yeşik üstə gəlsin meyvə tam çəkisi. Yeşil nə qədər? 2 kq. Meyvəyə nə qədər tapışdırdım? Nə qədər meyvə tə də təbidir? 24 kq. 224 cavab verir. 26 kq E variant. Keçək 410-cu suala. 410-da qab su ilə dolu ikən 23 kq, yəni qab üzərinə gəlsin. Su bərabərdir 23 kq. İçindəki suyun 5/2 hissəsi boşaldıqda, əgər 5/2 hissəsi boşalırsa, hansı hissəsi dolu qalacaq? 5/5-dən -də çıxıram 5/2-sini, nə qədərsə dolu qalır? 5/3-ü. Yəni qab üzərinə gəlsin bu səfər 5/3 su bərabər olur 15 kq. Qabın yarısı su ilə dolarsa çəkisinə qədər olar, onu soruşur. Bunu sistem tənliyinin həlli ilə yey. Tərəf-tərəfə çıxanda qablar gedir. S-dən 5/3-ün çıxanda, yəni 5/5-dən -də 5/3-ü çıxanda nə qədərsə qalır? 5/2s = 20-15=8. -si Hissəsən görədini tapılmasında ədədi sürətinə bölüb məxrəcinə vururuq. 8/2=4. 4*5=20 kq. Tapdım ki, bunun içindəki su maksimum 20 kq ola bilər. Biz nəyin çəkisini tapmalıyıq? Qabın çəkisini. Aparıb qoyuram yerinə. Qab üstə gənsin su = 20 kq deyil, birincisini də həll edirəm. İstəsən ikincisini də həll edə bilərsən. Onda olacaq qab üstə yənilsin. 20 = 23. Onda olacaq qab bərabərdir. Nəyin yəni üzərinə 20 gəldiyində 23 elir. 23dən 20 çıxıram, qalır 3. İndi baxın bizə nə deyir. Qabın yarısı su ilə dolduqda çəksinə qədə olar. Bəyax, lap birinci əvvəldə nümunə çəkdiyimiz kimi. İstəkanda su gətirəndə yarım stəkan mənə əsasən deyirəm ki, yarım stəkan mənə su ver. Düzdür? Siz stəkanın hər hansı bir hissəsini kəsirsiz, xeyr qab olduğu kimi qalır. Biz nəyi kəsəcəyik? Nəyin yarısını götürəcəyik? Suyun yarısını. Suda nə qədərdi? 20. Yarısı nə qədər eləyir? 20-ni bölürəm 2-yə, 10 eləyir. Gedib 10-un cavabını götürürəm. Xeyr, bu həmin bu 10 kq su hansı qaba yerləşdirilməlidir? 8-si 3 kq olan qaba, bu məsələdəki qaba. Onda 10 üstədə 3-ü gəlirəm, bu deyilir 103. Həmişə yadda saxlayın, qab, e, daha doğrusu su qabda olmalıdır. O qabın çəkisin yaddan çıxartmayın. 410-cu sualda cavabımızı eləyir. D variantı keçək 411-ci suala. 411-ci sual. Yaşığın 1/5 hissəsi meyvə ilə dolu olduqda 13 kq. Bunu da yazıram. Yaşığı üstə gəlsin 1/5 meyvə bərabərdir 13-ə. 7-də 3 hissəsi dolu olduqda 21 kq. Onda yəziram yeşil üçdə yəni 7də 3 meyvə bərabərdir 21 kq. Yeşil dolu olduqda onun kütləsini tapın. Əzbərə bilirik tərəf-tərəfə çıxdıq. Onda olacaq 7də 3 meyvə - 1/5 meyvə bərabərdir. 21də 13 çıxanda yerdə nəçə qalır? 8. 7 ilə 5-i qoyub ortaq məxrəc 35-dir. 35-ə gəlməsi üçün 5-ə vörməliyəm, 35-ə gəlməsi üçün 7-yə. 5 üçün 15, 7-nin 7 bərabərdir 8-ə. 15-dən 7-sini çıxanda onda olacaq 8m böl 35-ə bərabərdir 8-ə. 35-də 8 hissəsi 8 olanı tapıram. Onda m bərabər olacaq. 8-i böləcəm 8-ə, hissəsinə görəni tapmasına. Qoyacam 35-i. 8-i 8-ə böləndə 1, 1.35-ə vuranda 35. Nə qədər meyvə tuta bilərmiş? 35 kq. Yeşilə dolu olduqda onun çəkisini tapın. Yəni bu 35 cavabını götürmürük. Nəyi tapmalıyıq hər zaman? Qabı tapmalıyıq, yeşiyi tapmalıyıq onda olacaq yeşi üstə gəlsin. Birincisini də həll edirəm. İstərsiz ikincisini də həll edə bilərsiz. 35-in 1/5-i. 35-i onda bölürəm 5-ə, vururam 1-ə. Bərabərdir 13-ə. Onda yeşik bərabərdir. 35-i 5-ə böləndə 7 7 1-in 7. 13-dən çıxacağam onda 7-sini. Yeşiklə bərabər olacaq 6 kq. Yeşilə çəkisini tapdım. İçindəki meyvənin də çəkisini tapdım. Yeşilə dol olduqda meyvə nə qədər olacaq? Yeşik üstə gəlsin, meyvə bərabərdir olacaq 6 üstə gəlsin 30 5. 635 neçə eləyər? 41. 411-ci sualda çağımız eləyəcəyik. E variantı keçirik. 412-ci suala. 412-ci sual. Qabın 1/4 hissəsi su ilə dolduqda çəkisi 13 kq. 3/4 hissəsi dolduqda isə çəkisi 29 kq olur. Boş qabın çəkisi neçə kq? Azram qab üstə gəlsin 4/1 su bərabərdir 13. Qab üstə gəlsin 4/3 su bərabərdir 29. Daha rahat tərəf-tərəfə çıxıram, qablar gedir. 4/3-dən -də 4/1-i çıxanda nə qədər qalır? 4/2. S bərabərdir. 29-da 13-ü çıxanda 9-dan 3, 6, 16. 4/2 hissəsi 16-nə də 16 tapıram. Onda S bərabərdir 16-nı bölürəm 2-yə, vururam 4-ə. 16-nı 3-ə böləndə 8 8 qaldırır 32. Boş qabın çəkisini soruşur, yəni q hərfinin bizdən soruşur. Onda olacaq qab üstə yətsin. Birincisində və yaxud da ikincisində həll edə bilərsiz. 32-nin nəyi tapacağıq 1/4-ün. Onda 32-ni böləcəm 4-ə, vuracam 1-ə, bərabərdir 13-ə. Onda qab üstə nəsə 32-ni 4-ə böləndə 8 8 1-in 8 eləyir. Eləyir 13. Nəyin üzərinə 8 gəldiyində 13 eləyir. Qab bərabərdir 13-dən 8-in çıxıram 5. Qabın çəkisini soruşurdu, qabın çəkisi 5 kq. Səslə ikinci sistem tərəfində də həll edə bilərdiniz. Qab üstə gəlsin 4/3 su 29 deyil, 32-nin 4/3-ünə qədər edəcək. Böləndə 4-ə 8, 8 * 3 = 24. Nəyin üzərinə 24 gəldici 29 eləyir. 29-dan 24-ün çıxanda cavab yenə eləyəcək 5. Keçirik 413-cü suala. 413-cü sual. Bal qabı ilə birlikdə 38 kq-dır. Yarısını götürdükdən sonra qabla birlikdə cəmi 20 kq oldu. Qabın çəkisi nə qədərdir? Yenə yazıram. Qab, üzərinə yərsəm səfir bal. B hərfi. Mərabədə 38-ə. Yarısını götürmüşəm. Baxın yoldaşlar, tutaq ki 20 ədəd idi. Yarısını götürdüm. 20-nin yarısı nə qədər eləyir? 10. Yarısını götürdümsə nə qədəsi qalmadı? Yarısı. Bir meyvədir. Öldüz yarısı sizdə, yarısı məndə. Yəni yarısını siz götürüb sürsüzsüzdür, demə yarısı qalır. Yəni qab üstə gəlsin. Nə isə yarısını götürmüşəmsə, yarısı qalacaq. B bölünsün 2 qalacaq. Bu da bərabər olar 20 kq-a. Tərəf-tərəfə çıxanda yenə qablar gedər. Tam hissədən B-dən B bölünsün 2-ni çıxanda, yəni bir ədəd ədədən yarısını çıxanda nə qalar? Yenə də yarısı qalar. B bölünsün 2 qalar. 38-dən də 20-ni çıxanda qalar 1800. Nəticə belə 18 eləyir. Onda B bərabərdir. 2 * 18-ə vururam 36. Qabın çəkisini tapın. Qab üstə gəlsən bax, birincisini də həll etmək daha rahatdır. Qab üstə nəsə bal bərabərdir 38 deyildi. Qab üstə nəsə ee balı gecə tapdım 36. Bərabərdir 38-ə. Mən üzərinə 36-ya gəldəndə 38 eləyir. Onda qab bərabərdir 38-dən 36-sini çıxıram 2-yə. Cavabımız eləyir 413-cü sualda A variantı. Keçək 414-cü suala. 414. Qabın 1/3 hissəsi su ilə dolu ikən kütləsi 11 e, 11 kq. Yazırıq munda qab + 1/3 su = 11 kq. Qabdakı suyun yarısı istifadə olunduqda isə qabla birlikdə kütləsi 7 kq olur. Baxın, qabın içində nə qədər su vardı? 1/3 hissəsi su ilə dolduqda. 1/3-ün yarısı istifadə olunur. Yarısı istifadə olunursa, nə qədəsi qalır? Yenə yarısı. Bəs 1/3-ün yarısı necə tapılır? 1/3-ü bölür de da bölürəm 2-yə. 1/3-ü də 2-yə bölmək 1/3 vurulsun içində 1 deməkdir. 1/3 də 1/2-ə vıranda nə qədər edir? 1/6. Yəni 1/6 qalacaq. Deməli bir də təşərrüh edək. Qabın 1/3 hissəsi doluykən 11 kq. Yazdım onda qabın üstəgənsən 1/3 su bərabərdir 11-ə. E. Və deyir ki, qabdakı suyun yarısı istifadə olunub da. Yarı nə demədi? Deyir ki, 2-yə bölür. Mən də deyirəm ki, nəyinsə yarısı istifadə olunubsa, mənə hər zaman qalan lazımdı axı. Qalan nə qədə olacaq? Yarısı. Hər hansı bir ədədin yarısını necə tapırlar? Bölürlər 2-yə. 1/3-ü də 2-yə bölmək 1/3-ü 1/2-yə vurmaq deməkdir. Bu da eləyir 1/6. Onda yazıram qab üzərinə yazsam bu səfer 1/6 su bərabərdir 7 kq-a. Qab dolu ikisinin kütləsini tapın, tapacağı indi. Tərəf-tərəfə çıxanda gedir. 1/3 S-dən çıxırıq 1/6 S-i. Bu da bərabərdir 11-dən 7-sini çıxanda nəticə qalır? 4-ə. 3 1/6 e, 1/3-ün onsuz yarısıdır. Yəni -də 1/3-dən 1/6-nı çıxanda onsuz yenə də 1/6 qalmadı. Çünki biz 1/3-ün yarısını tapmışıq. Və yax da yoxlaya bilərik. 3-ün və 6-nın ortaq məxrəci 6-nın özü. 6-ya gəlməsi üçün 2-yə vurmalıyıyam. Onsuz 6-dadır. 2 1-ni eləyir 2S - 1S = 4. Onsuz burada da tapmışdıq ki, 1/3-ün onsuz yarısı 1/6 adiətən onu siz yarısın çıxanda yarısı qalır. Və ya hətta istəsəz ortaq mərcəzə gətirə bilərsiniz. 2-dən 1-i çıxanda onda olur 1s bölünsün 6 bərabərdir 4-ə. 4 6-nın 1 hissəsi 4 olanı tapıram. Onda s bərabər 4-ü bölürəm 1-ə, vururam 6-ya. Bu deyir nə qədər 24 kq. Qab dolu üçün kütləsini tapın. Suun çəkisini tapışam. Biz nəyə tapmalıyıq? Qabın çəkisinə. Qab üstə gəlsəyiniz, bu səfər ikincisini də həll eləyə. Fərq yoxdur, birincisini də həll eləyə bilərsiz. 24-ün 1/6 hissəsi nəçə edir? 24-ü bölürəm 6-ya, vururam 1-ə, bərabərdir 7-yə. 24-ü 6-ya böləndə 4, 4 birin 4 edir. Qab üstəyəsinə 4 bərabərdir 7-yə. Qab bərabər 7-dən 4 çıxıram 3-ə. Qabın da çəkisini tapdım, suyun da çəkisini tapdım. Qab dolduğu üçün neçə kiloqram olacaq? Onda 24 üstə gələcəyəm. 3 cavab eləcək 27 kiloqram B variantı. 414-cü sual cavabımız eləcək. B variantı keçirək 415-ci suala. 415-ci sual. Qabın 1/3 hissəsi su ilə dolu ikən çəkisi 9 kq. Boş qabın çəkisi 2 kq olarsa, qabın 7/5 hissəsi dolu olduqda çəkisi neçə kq olar? Boş qabın çəkisini verib bu birsincin daha rahatdır. Artıq bu hərfi yazmayacaq. Yazacaq ki, o boş qabın çəkisini yenə, yəni qabın çəkisi 2 kq üstəgänsin 1/3 hissəsi su ilə dolduqda 1/3 s. Biz həmişə yazmırdıq qab üstəgänsin təq ki tə 1/3-ün yazacaqdıq. Artıq o qabın yerinə çəni yazdıq. Bu 2-ni yazdıq. Bizsinin bil hazır verilibdi, daha rahatdı. Qabın çəkisi 1/3-ün 1/3 su bərabərdir 9-a. 2-nin üzərinə isəcə də 9 eləyir. Onda 1/3 s bərabərdir 9-dan 2-ni çıxıram 7-yə. Deməli suyun 1/3 hissəsi 7-dir nesə bərabərdir 7-ni bölürəm 1-ə, vururam 3-ə, bu deyilir e, 21. Deməli bu su 21 kq-dır. Bizə nədir soruşur? 7-də 5 hissəsi dolulduqda çəkisini tapın. Onda 21-in 7-də 5 hissəsini tapıram. Bölürəm 7-yə, vururam 5-ə. 21-i 7-yə böləndə 3, 3 * 5-in 15. İndi bir dəqiqə burada sizi gözləyirəm. Bir dəqiqə deyəndə yəni söz gəlir, 5-6 saniyə. İndi mən gedib cavabı 15 olaraq götürsəm doğrudurmu? Əlbəttə doğru deyil. Bu su nədə olmalıdı? Həmin qabda. 15-in üzərinə neçə gəlməliyəm? Şərhə bir də diqqətlə baxırıq. 15-in üzərinə neçə gəlməliyəm? Həmin bu 2 kq-ı. Yəni boş qabın çəkisi. Bu su havada qalan deyil. Həmin o qabda qalmalıdır. Ona görə 15-in üzərinə də 2 gəlir. Neçə eləyir? 17. Cavabımız eləyir. 415-də E variantı keçirik. 416-cı suala. 416-cı sual. Boş çəlliyə 1 qədər su töksdülər və ümumi ağırlıq 16 kq oldu. Onda yazıram çəlləyi C hərfinə yazıram. Üzərinə gəlsin su töküblər 1 qədər. S olsun bərabər olur 16 kq-a. Ağər həmin boş çəlliyə baxın. Boş çəlliyə deyir demir içindəki olan suyun üzərinə. Boş çəlləcə boş çəlləyənin götürmüşlük C ilə boş çəlliyə əvvəl tökülən suyun 3 qatı qədər su tökülsəydi, içindəki su qalmır, ha? yəni bu S olduğu kimi qalmır. Həmin bu suyun 3 qatı qədər su tökülür. 3S su tökülür və ümumi ağırlığı nə qədər olur? Ümumi ağırlığı olur 36 kq. Və bizə nə soruşur? Boş çəlləyin çəkisi neçə kq-dır? Tapaq. Tərəf-tərəfə çıxanda C-dən C-yə çıxırıq, Cələ gedir. 3S-dən S çıxanda yerdə nə qalır? 2S bərabər. 36-nın ondan çıxanda nə qəldir? 20. 20-ni neçə bölməsinə bərabər olur? 10-a. S-i tapdım 10. Birinci sistem tənliyi daha rahatdır, yerinə qoyuram. C üstə gəlsin, yəni C ilə üzərinə gəlsin. S-in yerinə nə yazacağam? 10 bərabərdir 16-ya. Nəyin üzərinə 10 gəldiyində 16 eləyir? Onda C = 16-nı çıxıram, cavab eləyir 6. Bu sistemlərin çəkisi eləyir 6 kq. 416-da cavabımız eləyir B variantı. Keçək 417 və sonuncu sualın. 417-nin. Yeşildə 1 qədər meyvə var və ümü ağırlıq çəkisi 12 kq-dır. Yəni yeşik üzərinə gələn meyvə və ümmi ağırlıq nə qədər olub? 12 kq. Bu yeşiyə baxın, bu yeşikə deyir. Əvvəlcə olan meyvənin 3 qatı qədər meyvə əlavə etdikdə işte. ümmi çəki 32 kq olur. Baxın, bu nə demək yollaşır? Üstəki məsələdə boş çəlliyə deyir. Yəni biz o çəlliyin içində su götürmüşdük ha. Həmin su orada yoxdur. Biz boş çəlliyə əlavə elədik. Burda yeşiyin içində nə qədər meyvə var? M hərfinin yazmışdıq. Bu qədər meyvə ola ola bir də bunun 3 qata qədər meyvə əlavə elirlər. Demir ki boş yeşiyə. Əgər boş yeşiyə deseydi mənim sistem tənliyim belə olardı. Yeşi üstəgəl meyvə bərabərdir 12. Yeşi üstəgəl 3 qata qədər meyvə bərabərdir 33. Əgər mənə deseydi boş yeşiyə bu sistem tənliyini həll eləyəcəydim. Amma boş yeşiyə demir axı mənə. İçində olan meyvənə, yəni bu yeşiyə, bu yeşində içindədir, bir qədər meyvə var axı. Həmin bu meyvənin üzərinə də bir də bu meyvənin, yəni m-in 3 qatı qədər meyvə 3m əlavə etdilər və çəki 33 oldu. Yəqin ki, fikrim aydın oldu. Onda bu sistemdə olacaq yeşi + meyvə bərabərdir 12. Yeşi + m * 3m gəldəndə 4m bərabərdir 33. Tərəf-tərəfə çıxanda yeşiklər gedər. 4m-dən m-i çıxanda qaldı 3m bərabərdir. 33-dən 12-dən çıxanda neçə qalır? 21. 21-i 3-ə böləndə m bərabər olar 7. Nə soruşur bizdən? Əvvəlcə yeşikdə nə qədər meyvə vardı? Əvvəlcə yeşikdə nə qədər meyvə vardı? Nə qədər götürmüşdük biz? m ilə götürmüşük. m-i neçə tapdıq? 7 kq. Deməli əvvəlcə yeşikdə 7 kq meyvə varmış. 417-ci sualımıza cavabımız elədir. E variantı. İzahlarımız bu qədər. İkitizə görə təşəkkür edirəm. Umarım ki bir faydası oldu. Əgər faydalı olduysa, dediyim kimi kanala abunə olun, videonu bəyənin, paylaşın. Yox əgər bir faydası olmadısa, yenə də can sağ olsun. Növbəti video izlərlərdə görüşək.